Xəbərimin YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Aşıq Telli Borçalı ilə IRB televiziya əməkdaşı arasında insident baş verib. Ajansas xəbər verir ki, telekanalın yaydığı məlumata görə hadisəyə səbəb Telli Borçalının mahnısının 10 saniyəlik hissəsinin səhv yayımlanması olub. Hadisə həmin Zaur verilişi zamanı yaşanıb. Telli kulisə gələrək əməkdaşa hücum edib. Onları digər əməkdaşlar aralayıb. Verilişin kamera arxası görüntülərində hadisə anı əks olunub. Bildirilib ki, IRB-nin əməkdaşı baş vermiş hadisə ilə bağlı polisə müraciət edəcək.